Mon Dieu, il est dépêché. Gəlib tökürlər ora axşamüstü maşınla. Buradakı zibilləri atırlar da. Çox adam görsən qırağa atır. Yanırlar. Biri siqaret çəkir, ya biri nə çəkir. Hər şey ola bilər. Qorxu, qanışma var. Niyə yox? Olmaz. Barajlar burada, maşın masanı olur. Gece vakti edildi. Ben ne bileyim, bu da bizim evimiz. Ha. Ben öyle bildim, o upravdom özü yandırtırır. Ha, ona göre. Getirirler bizimle her şeyi götürürler. Demeli kesin kesme hayatlar ne olmaz, bunu yandırmaz.